Sizinlə şey olar? Polis olmaq istərdiniz? Polis? Yox. Oxuduğum yəni sfera ona aid deyil. Ümumiyyətlə, yəni tutaq o sahə üzrə oxusaydınız, ümumiyyətlə olmaq istərdiniz? Ola bilər, bilmirəm. Dəqiq zaman. Dəqiq, yox. Xeyr. Xeyr. Səbəb? Mənim özümə sənətdə görmürəm. Sizcə sənətdə o? Mənim biri. O peşə. Bir peşə olsun. O peşədə görmürəm. Polis olmaq istərdim. Xüsusi polis, hə? Yəni, necə deyim, maskalı fason belə. Amma belə, yox. Azərbaycanda yox. Səbəbi? Səbəbi yox, göz yaşlarımın. Polis olmaq istəməzdim. Həm asılılığa görə ki, asılı iş o mənliyidir. Yaxşı işdir. Əla işdir, dövlət himayədəsindəsən. Amma mənliyidir, mən olmaq istəməzdim. Haradasa olsaydı, deyək ki, məsəl üçün, dövlət quralı. Başqa bir sfera ki, dövlətə tabi, onu istəyərdim. Amma polis yox. Bir dənə polis yox. Fövqəladə olar, Milli Təhlükəsizlik Nazirliyi olar. Nə bilim, başqa sferalar olar, amma polis yox. Polis olmaq istərdiniz mi? Polis olmaq istəməzdim. Səbəb? Hər hansı bir səbəbi yox. Sadəcə, mən küçüklükdən öğretmən olmaq istəmişdim. Şu an öğretmənim zaten. Hər hansı bir səbəbi yox. Yəni, polislərə qarşı hər hansı bir tepkimdən deyil, sadəcə öğretmən olmaq istəyordum, öğretmən oldum. Polis olmaq istərdiniz? Bəli. Səbəb yəni, ümumiyyətlə, nəyə görə olmaq istərdiniz, hansı keyfiyyətlərdir? Я не могу свои мысли сложить. Я не знаю, у меня была такая мысль, ну, не получилось как бы, вот так. Ну, не знаю, из-за истории, наверное. Не люблю историю. Ну, потому что, чтобы поступить, история нужна. Ну, из-за этого, наверное. Вот так. Полис олмак стердиниз? Бөгедә полис олзам мен. Ümumiyyətən, polis olmaq istəməzdim və hüquq orqanlarında işləmək istəməzdim, yəni ki. Səbəb də odur ki, ümumiyyətən, mənə gəl bu işlər, bu peşələr, yəni insana daha çox sıxırlar hər mənədə, istər maddi olaraq, istər mənəvi olaraq. Mən də azadlığa daha çox üstünlük verəm, biləyəm, ona görə. Yox. Yox. Səbəb? Səbəb? Öz işim yaxşıdır da. Yəni, polis olub, inanmıram, nəsə eləyə bilər. Niyə olmuram ki? Səbəbiniz nədir? Səbəbim odur ki, kişi çörək qazanmaq üçün hər yola əl atar. Baxır bir-iki dənə, yəni burada demək olmaz, onlardan başqa. Yox. Səbəb? Səbəb sadəcə o peşə mənlikdir. Heç də xoşuma gəlmir peşdir. Polis olmaq istərdiniz? Xeyr. Səbəb? İstəməzdim, maraq yoxdur. Marağım yoxdur elə şeylərə. Azərbaycanda yox. Səbəb? Çünki yaxşı yaşamırlar da, maddiyyata görə. Maddiyyata görə olmaq istəməzdim. Öncəliklə bildirim ki, Azərbaycanda elə maddiyyata görə orta təbəqə içində elə ən yaxşı yaşayan polisdir. Çünki aşağı təbəqə deyil polis. Maddi tərəfi qoysaq qıraq, ümumiyyətlə polis olmaq istərdinizmi? Mən artıq nə olacağımı seçmişəm. Ona görə mənim bu sual biraz qəribədir sözümüzdür. Amma yox, olmaq istəməzdim. Təklif eləsəydilər, olmaq istəməzdim. Yox. Səbəb? Çünki marağım yoxdur. Çünki işim var. Çünki olmaq istəmirəm. Səbəb yoxdur olmaq üçün. 5 dənə variant verdin sənə, day nə olsa? Yox. Səbəb? Burada olmaq istəməzdim sözünüzü, amma xaricdə bəlkə də. Burada nə olmaq istəməzdir? Onun səbəbi mənə qalsın da. Polis olmaq istərdin niyə? Səbəb? Dövlət işi xoşlanmaq. Niyə də istəməyəm? Yəni, açıqlayardınız da, hansı bir keyfiyyətlərinə görə? Hansı bir keyfiyyətlərə görə, yəni, polisin keyfiyyətləri deyəndə, nə keyfiyyəti var ki, polisin polisi işləməlisən, deyəmə? Yəni, maraqdan, maraq deyə belə. Dedektiv romanlarında oxuduğumuz şeylərdən, xeyr, ona görə yox. Amma belə, yaxşıdır polis. Polis olmaq istərdinizmi? Bəli. Səbəb? Çünki atam da polisdir ona görə. Polis olmaq istərdin.